Rəcəblə Şaban ayı. Elə bil ikisi gəlir bizim əlimizdən tutur. Biri o birisi əlimizdən, biri o birisi. Aparır bizə Ramazan. Deyəcək elə Allahın süfrəsində. Əgər bunlar bizim əlimizdən tutmasa Rəcəblə Şaban, biz necə gecəyik süfrəyə? Onu tut Rəcəbin əlindən, tut Şaban əlindən. Qəşəng ay gəldi Rəcəb ayı. Bismillah. Kim istəyir buyursun? Kim istəyir mənəvi təkamül əldə eləsin? Çox gözəl ay gəlir. Bərəkətli ay gəlir. Rəcəblə Şaban ayı. Elə bil ikisi gəlir bizim əlimizdən tutur. Biri o birisi əlimizdən, biri vursa. Aparır bizə Ramazana. Deyəcək edək Allahın süfrəsinə. Əgər bunlar bizim əlimizdən tutmasa Rəcəblə Şaban, biz necə gecəyik süfrəyə? Onu tut Rəcəbin əlindən. Tut Şaban əlindən. Get ona tərəf. Get Ramazan ayına tərəf. Çox mühüm aydı. Elə bir aydı ki, iki nəfər istisna hamıya rəhmət tökülür. Kimlərdir ki, qrup? Hədis budur. Müşrikun. Allaha şirk qoşanlar. İki. O insanlar ki, muzhiru bid'atin fiddin. Dində bid'at yaradırlar. Dində olmayan şeyi gətirirlər. Olar. Görün, nə deyir Allah? Buyurur ki, yeryüzündə dörd yer var ki, onu xüsusi seçmişəm. Məkkə, Mədinə, Kufə, Beytul Müqəddəs. Aylar içərisində dördünü seçdim. Zilqədə, Zilhiccə, Məhərrəm, Rəcəb ayı. Deyəsən, Ramazan qaldı. Rəcəbədə Ramazan girişdi. Gör, Ramazan nədir? Peyğəmbər elə ki, Rəcəb ayının hilalını görərdi. Yəni, belə deyək, 25 idisə 24 axşam. Dayanardı, baxardı. Nə deyərdi? Deyərdi, Allahümmə, ay mənim Allahım, barik lənə fi Rəcəb və Şaban. Rəcəblə Şabanı mənə bərəkətli qərar ver. Bizə bərəkətli qərar ver. Davamına bax. Bəlliğnə şəhrə Ramazan. Allahım, Ramazan ayına bizi çatdıraq. Yəni, əlimizdən tut, ömür verib isə. Gedək çay Ramazan ayına. Peyğəmbər duası. Ə'innə alə siyam vəl qiyam. Allah, oruc tutmağı, gecələr oyaq qalmağı kömək elə mənə. Peyğəmbər deyir, kömək elə. Kömək elə mənə. Bizə kömək elə. Vəl təcəl xəzzənə minhu vəl cu vəl ətəş. Yalnız acılıq və susuzluq qalmasın. Ha, bizə birdən tutarıq ortada da bir şey olmaz. Bir adı Rəcəbin nə idi? Rəcəbul əsəb, rəhmət tökülən ay. Bir ay da budur, Rəcəbul əsəm. Əsəm lal deməkdi, lal ay. Nə mənada? Yəni, bu ayda maddi aləm bütün səs-küyün kəsir. Mənəvi aləm başlayır, qalxır ayağa. Hər tərəfdən mələkə sənə çağırır. Ay, filan kəs, bəli, bağışlanmaq istəmirsən, istəyirəm. Ay, filan kəs, duan yoxdur, var, elə də bəs. Bütün aləm, mənəvi aləm. Səs-küy salıb. Maddi aləm səs-küyün kəsib. Rəcəbul əsab. Bu ay sizə tövsiyəm. Tövsiyəm bundan ibarətdir ki, çoxlu istiğfar eləyin. Əstəğfirullah və əsəlühü təvbə. Deyən bu zikir deyin. Allah bizi bağışda, səndən tövbə istəyir. Əstəğfirullah və əsəlühü təvbə. İki. Bu ayda min dənə la ilahə illallah kəlməsini deyərsiniz. Bir aya min dəfə. Bu ki, əgər siz bu ayda oruç tutsuz, İmam Kazım əleyhissalam deyib, 3 gün oruç tutsuz, Allah deyir, cənnətim oldu sənə vacib, əhsən sənə. 3 gün oruç tutub, maşallah bəndəm, Rəcəbdə. Hələ 30-u mən demirəm, valla. 3 gün oruç tutsan budur. Davam nədir? Bu ayın ortası, cümə axşamı, cümə və şənbə. Əgər oruç tuta bilsiniz, bu üç gün oruç tuta bilsiniz, cümə axşamı, cümə və şənbə, nə qədər savab versələr? Hədis budur, elə bil 900 il ibadət eləmirsən, o savabını sənə verərlər. Yəni 900 il ibadət eləsən, nə qədər yaxınlaşardın Allaha? Bu üç gündə yaxınlaş o qədər Allaha. Bu ayla bağlıdır bu sözlər. Bu cür nə ibadət? Əgər hədisdə var, bir gün oruç tutsuz, qəbir əzabı sizdən götürürlər. İki gün tutsuz, siratın körpüsündən rahat keçərsiniz. Üç gün tutsuz, qiyamətin odu sizə haram.
Bir gəldi imam Sadiqə yaxınlaşdı. Dedi, ağacan. Dedi, bəli. Dedi, Rəcəb qutarır, hələ tutmamışam. 3-4 gün qalıb. İmam belə dedi. Dedi ki, sən bir cümlə deyim. Dedi, buyur. Dedi, bilirsən nələrdən məhrumsan? Dedi, nə mənada? Dedi, o qədər məhrumiyyətin var neymətlərdən ki, onun sayını mələklər də bilmir, yalnız Allah bilir. Saysalar qutarmaz. Çox məhrum qaldın sən. Elə şeylər əlindən çıxıb ki, sənin özü xəbəri yoxdur. Həyif elədin sən. Ona görə Rəcəb ayı gəlir. Özümüzlə məşğul olaq. Özümüzü paklayaq. İstiğfar çox eləyəyim. La ilahə illallah deyəyim. Ünsiyyət quraq onu Allahla. Bu gün də qurmasaq, inan Allah, mən bilməm nə vaxt quracaq. Allahım, Rəcəb ayının oruclarından, Rəcəb ayının gecə ibadətlərindən, Rəcəb ayının dualarından, münacatlarından bizləri məhrum eləmə. İlahi və Rəb, Rəcəb ayında övliya Allahlarla, Allah dostlarınla dost olmağı bizlərə nəsib eləmə.